Həndbolçu qadınlardan ibarət Nur komandası Avropa Həndbol Federasiyası Kuboku uğrunda ilk oyununu keçirib. Mingəçevirdə yerləşən Kür Olimpiya Tədris İdman Mərkəzində keçirilən qarşılaşmada rəqib İsveçin Lugi klubu olub. Gərgin mübarizə şəraitində baş tutan maç 24-24 hesablı bərabərliklə yekunlaşıb. Maçca rəqib komanda üstün başlasa da Mingəçevir təmsilçisi balans yarada bilib. İsveçlilər ilk hissəni 11-10 xeyirlərinə yekunlaşdırıblar. İkinci hissədə əzimkarlıq göstərən komandamız seti 14-13 üstün bitirib. Maçı izləyənlər arasında Azərbaycan Həndbol Federasiyasının prezidenti Salih Məmmədov da olub. Salih Məmmədov oyundan sonra məşqçilər və komanda üzvləri ilə görüşüb, onlara yaxşı oyuna görə təşəkkür edib. Federasiya rəhbəri bu cür komandalarla qarşılaşmaların inkişafa təkan verən əsas amillərdən biri olduğunu vurğulayıb. Qeyd edək ki, cavab oyunu bugün keçiriləcək.